Reala baxırsınız, ölkədə vaksinasiya prosesi davam edir və indiyə dək ümumilikdə 1 milyona yaxın insanımız vaksinasiya prosesində iştirak edib. Qeyd etməliyik ki, vaksinasiya prosesi paytaxt Bakı ilə yanaşı həm də bölgələrdə həyata keçirilir. Vaksinasiya prosesi həm də dövlət qurumlarında həyata keçirilir və bu dövlət qurumlarından biri də Asan Xidmət Mərkəzidir ki, Asan Xidmətin əməkdaşları vaksinasiyada iştirak edirlər. Vaksin olunanlardan biri də Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyevdir. Həm söhbətimizlə vaksinasiya prosesi barədə danışacağıq. Ümumi müəllim, necə hiss edirsiniz sözünüzü? Yaxşı, biraz əvvəl peyvənd olundum məndə və hər kəsi də tərəddüd etmədən peyvənd olmağa dəvət edirəm. Çünki bu dövlətimizin atdığı çox ciddi bir addımdır vətəndaşlarımız üçün. Bugün beynəlxalq səviyyədə dövlətlərin vaksinasiya bağlı yaşadığı problemin şahidiyik. Amma Azərbaycan o ölkələrdəndir ki, ilk ölkələrdəndir ki, kütləvi vaksinasiya üçün lazım məlumatlar bura gətirilibdir. Asan Xidmət də vaksinasiya strategiyasına uyğun olaraq ilkin mərhələdə vaksinasiya prosesindən keçməli olan qurumların içindədir. Və bu kateqoriyada olan şəxslər kimi Asanın kollektivi bu peyvəndləmə prosesindən keçir. O cümlədən mən də bu prosesdən keçdim və bu bizim immunitetimizi gücləndirir. Nəticədə bu pandemiyanın yaratdığı məhdudiyyətlərin qısa müddətdə aradan qaldırılmasına bir təkan olacaqdır, töhfə verəcəkdir. Hər bir vətəndaşımızı kimin ki artıq vaxtı çatıbdır qərara uyğun olaraq uyğundur onların vaksinasiyadan keçməsini tövsiyə edirəm. Ümumiyyətlə, vaksinasiya prosesi təkcə Bakıdakı Asan Xidmət mərkəzlərində həyata keçirilir, yoxsa bölgələrdə də paralel bu prosesi? Xeyr, bütün Asan Xidmət mərkəzi, həm regionda, həm Bakıda olan bütün Asan Xidmət kollektivi vaksinasiya prosesindən keçir, keçməlidir. Çünki Asan Xidmət mərkəzləri insanların kütləvi toplaşdığı ictimai yerlərdən biridir, bilirsiniz. Gün ərzində 30 minə yaxın vətəndaş qəbulu həyata keçirilir. Ona görə də bu Asan kollektivinin vaksinasiya olunması vacibdir və ona görə də o strategiyaya uyğun olaraq vaksinasiya prosesi həyata keçirilir. Təşəkkür edirik. Sağ olun. Qeyd edək həm söhbətimiz Vətəndaşlara Xidmət və Sosial İnnovasiyalar üzrə Dövlət Agentliyinin sədri Ülvi Mehdiyev idi. Ölkədə həyata keçirilən vaksinasiya prosesi həm də Asan Xidmət əməkdaşlarına da şamil olundu. Asan Xidmətin əməkdaşları vaksinasiya prosesində iştirak etdilər. Qeyd etməliyik ki, bugünə qədər 1 milyona yaxın insanımız vaksinasiya prosesində fəal iştirak edib. Siz isə realı izləməkdə qalın.